Salam, mən izləyən hərkəsə təşəkkür edirəm. Kanalıma dəstək üçün çox sağ olun, var olun. Bugün sizinlə lazanya hazırlamaq istəyirəm. Bunun üçün əvvəlcə qiymə götürürəm. Bura 2-3 xörək qaşığı zeytun yağı əlavə edirəm. Və xırda doğranmış soğan əlavə edib qovurmağa başlayıram. Daha sonra isə bura 2 pomidoru rəndədən çəkib əlavə edirəm, qabağa sürülmüş pomidoru və 3 markofu rəndədən çəkib əlavə edib, qarışdırıb, hamısını bir yerdə qovururam. Bir çay qaşığı duz, bir çay qaşığının yarısından da qara istiot əlavə edirəm və 2 çay qaşığı yarımda evdə hazırlanmış biber tomatı əlavə edib qovururam. Budur, artıq ətimiz hazırdır və mən beşamel sosun hazırlanmasına keçirəm. Bunun üçün kənarda 50 qram kərə yağını əridib, 200 qramdan bir az un əlavə edib qovururam. Daha sonra isə 400 milli süd əlavə edib qatılaşana qədər qarışdırıram. Tez-tez qarışdırmaq lazımdır ki, dibi yapışmasın. Daha sonra 1 çay qaşığı duz və 1 çay qaşığı qara istiot əlavə edib qatışdırıram. Artıq beşamel sosumuz da hazırdır və mən qat-qat xəmirdə, milföy xəmirini istifadə etdim. Milföy xəmirini belə listə qoyub, üzərinə beşamel sosu əlavə edirəm. Sonra Holland peyniri və əti, hazırladığımız əti üzərinə əlavə edirəm. Yenidən milföy xəmiri üzərinə düzüb, beşamel sosu, Holland peyniri, ət bu qayda ilə yığıram. Ən sonuncu qatada yenə beşamel sos, ət və peynir əlavə edib, əvvəlcədən 180 dərəcədə isinmiş sobada alt üst pişirirəm. Budur artıq beşamel lazanyamız hazırdır. Çox dadlı, ləzzətli bir yemək oldu.
ilk dəfə bişirmişdim. Ancaq ilk dəfə bişirilməsinə bişirdiyimə baxmayaraq çox dadlı idi, çox ləzzətli idi. Kanalımızı izləyib bizə dəstək olduğunuz üçün təşəkkür edirəm. Hələ də kanalımıza abunə olmayan varsa, kanalımıza abunə olub, like etməyi və sona kimi izləməyi unutmayın. Təşəkkür edirəm.